Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlattığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən, İlahi, ömrüm boyu ağlattığım bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm, indi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır.